Həyat Fondu təqdim edir. İnsan yaşadığı hər saniyənin hesabatını verir. Savab aparmaq üçün. Kömək istəyirəm. Sadəcə həyat adlı səhnədə biraz çox qalmaq üçün. Yardım etmək istəyirəm. Hər saniyə bir ümid, bir sınaqdır. Yaşamaq istəyirəm. Hər saniyə bir nəfəs gedir və gəlir. O nəfəslərin davamını hiss etmək sizin bir zənginizdən asılıdır. Hər zəng bir nəfəsdir. Həyat varsa, yaşatmağa dəyər. Yenidən sizlərlə görüşə gəldim. Yenidən sizlərin problemlərini dinləmək, onları çözməkdə yardımçı olmaq əzmindəyəm. İllər öncə üzərimə götürdüyüm bu missiyanın təməlində nə qədər qəribə səslənsə də, bizim əməkdaşlığımız, bir-birimizə olan mənəvi tələbatımız durur. Həyat fonduna gələn hər bir məktub bir insanın yaxşılıq adlı möcüzəyə inanmağıdır. Necə ki, mən sizlərə inanıram. Fürsətdən istifadə edib çətin günümdə mənə dəstək olan, mənə görə narahatçılıq keçirən hər kəsə minnətdaram. Sizin dualarınız məni yenə də qorudu. Bəlkə də məni hər zaman güclü edən məhz sizin güvəninizdir. Məni aramağınız, bilsəniz mənə necə güc verir. Bir daha sizləri xoş gördük. Bütün nigarançılıq arxada qaldı. O, artıq övladlarının yanına qayıdır. Daha bir xeyriyyə tədbiri gerçəkləşdi. Bu dəfə onlar 24 yaşlı Murada kömək eləmək üçün bir araya yığışmışdılar. Valideynləri hələ də Süphanın bu halına inana bilmir. Gizli formada inkişaf edən xəstəlik onları belə problemlə qarşılaşdırdı. Hər gün bir az ümitsizləşən, özünə qapanan Günelin səsinə kim səs verəcək? Göz yaşları içində kömək gözləyən daha bir ailə. Həyat fondu insanlara şəfa verməkdə davam edir. Bütün bunlar xeyirxah insanların və peşəkar həkimlərimizin sayəsində mümkün olur. Sıradakı sürətimizdə Gülsürə Həsanovanın hekayəsi ilə tanış olacağıq. Daha çox soydaşımıza yardım etmək üçün köməyinizi əsirgəməyin. 999 qısa nömrəsi sizin ixtiyarınızdadır. Unutmayın ki, hər zəng bir ümid, bir nəfəsdir. Həyat Fondu xeyirxah missiyasını uğurla davam etdirir. Mərhəmətli və yardımsevər insanlar sayəsində toplanan iyanələr hesabına, sağlamlıqlarına qovuşanların sayı artmaqdadır. Bu xeyirxah əməldə hər bir soydaşımızın payı var desək, yəqin ki, yanılmarıq. Məhz siz, xeyirsevən tamaşaçılarımızın 999 nömrəsinə göndərdiyiniz SMS və zənglər hesabına daha çox soydaşımız sağlamlıqlarına qovuşur. Bu işdə Həyat Fondu ilə çiyin-çiyinə çalışan səhiyyə ocaqlarına dərin minnətdarlığımızı bildiririk. Peşəkar həkimlərimiz hətta ən ağır xəstəliklərdən əziyyət çəkən soydaşlarımıza belə yardım etmək əzmindədir. Elə isə həyatla yardım edək. Təəssüf ki, xərçəng xəstəliyi müasir dövrümüzün qaçılmaz bəlasıdır. Hələ ötən il verilişimizə müraciət edən Sabirabad rayonu Nizami kənd sakini, 1968-ci il təvəllüdlü Gülsürə Həsənova xərçəng xəstəliyindən əziyyət çəkirdi. Həyata, yaşamağa olan ümidini heç vaxt itirməyən Gülsürə xanımın maddi vəziyyəti yaxşı olmadığından müalicəsini davam etdirə bilmirdi. Həyat verilişi vasitəsilə xeyirxah insanlardan yardım istəyən Gülsürə Həsənova göz yaşlarına hakim ola bilmirdi. İki dənə uşağım var. Bu ildən bağçada yaşayıram. Heç kimim yoxdur, yoldaşımı atıb gedib məni. Özüm xəstəliyə tutulmuşam, xərçəng xəstəliyinə tutulmuşam. 7 aydır Bakının yollarındayam.
heç köməyim yoxdur. Sizdən yalvarmam. Artıq dərəcə sizə qurban olum. Mənə kömək edin ki, bu xəstə uşağımı ya uşaqlar evinə veriləcək, ya hara veriləcək mən öləndən sonra. Qorxunc xəstəlik ona rahat yaşamağa imkan vermirdi. Ölümdən qorxuram deyən Gülsura Həsənova həyatda yalnız övladına görə yaşamaq istəyirdi. Məsələ burasındadır ki, onun Günel adlı qızı da danışa bilmir. Üstəlik bir əli də hərəkətsizdir. Bu səbəbdən ananın tək istəyi ömrünün sonuna dək xəstə qızına baxmaq idi. Çox-çox zülüm çəkmişəm, 7 aydır bu yollardayam. Xəstəyəm, kürəyim ağrıyırdı. Su məni öldürürdü. Ondan sonra bilmişəm ki, mən rakam. Sonra başımın tükü töküldü. Çox-çox əziyyət çəkirəm, çox. Heç bir işi görə bilmirəm, uşağımı təmir eləyə bilmirəm. Çox-çox əziyyət çəkirəm. Sizə qurban olun, mənə kömək eləyin. Daha heç inəyim yoxdur ki, özüm-özüm idarə eləyim. Uşağıma baxa bilim. Sizdən izin istəmirəm. Sağlam canı istəyirəm, qurban olun Allah. Allah sizə də kömək olsun, mənə də kömək olsun. Gülsura Həsənovanın müraciəti cavabsız qalmadı. Xeyrxah insanlardan yardım istəyən qadının səsinə səs verildi. Milli Onkologiya Mərkəzinin təcrübəli həkimləri və Həyat Fondunun dəstəyi ilə onun müalicəsi uğurla həyata keçirildi. Gülsura Həsənovanın əməliyyatını həyata keçirən Milli Onkologiya Mərkəzinin Onkoginekologiya Şöbəsinin müdiri, tibb elmləri namizədi Şəmistan Əliyevin sözlərinə görə, hər il dünyada 100 minlərlə qadın onkoginekoloji xərçəng xəstəliyinə tutulur. Bəzi hallarda onların həyatını xilas etmək mümkün olmasa da, bu dəfə qismət Gülsura xanımın üzünə güldü. Çünki onun sağlamlığı etibarlı əllərdə idi. Böyük bir əməliyyat icra olundu. Və demək olar ki, istədiyimiz nəticəni əldə edə bildik. Yəni ki, bütün şiş kütləsinin maksimal bir vəziyyətdə bütün şiş kütləsini qarın boşluğundan çıxartmaq mümkün oldu. Bu tək mənim köməyim sahəsində belə deyək yox, burada bir böyük bir komandanın böyük əməyi olub. Və belə bir xəstələrə biz də öz tərəfimizdən yardım göstərmək borcundayıq, borcumuzdur. Elə fikirləşmirdim. Elə bilirdim ki, elə belədir. Ancaq yox, çox yaxşı. Mən çox-çox minnətdaram. Çox təşəkkür edirəm doktora. Allah onun canını sağ eləsin. Allah onu əskik eləməsin. Bütün xəstələrin üstündən. Allah insana saf can versin. Birinci növbədə. Can sağlığı, bunu deyə bilərəm, heç nə Allahdan arzulayır, bir dənə bunu arzulayaram, xəstələrə Allah şəfa versin. Bir neçə kurs kimyoterapiya aparıldı, belə qərar verildi. Kimyoterapiya xəstəliyi prosesi daha da biraz yığışdırdı və radikal əməliyyatın aparılmağına şərait yaratdı. İndi də Gülsura xanıma cərrahi əməliyyat aparıldı. Əməliyyat lazım olan səviyyədə, istədiyimiz səviyyədə aparıldı. Nə lazımdır, bütövlüklə demək olar ki, tamamilə şiş kütləsi ilə azad olundu Gülsura xanım. Hal-hazırda əməliyyatdan sonraki dövr fəsadsız keçir, heç bir narahatçılığı yoxdur. Buranı yaradanı, buranı düzəldəni, Allah canı sağ eləsin, Cəmil müəllimin. Allah onun canı sağ eləsin, Allah kömək olsun ki, bura belə şərait yaradıb. Biz bura gəlirik, Allah ona kömək olsun, çox sağ olsun. Təəssüflə qeyd etmək lazımdır ki, bütün dünyada olduğu kimi, Azərbaycanda da bəd xəstəli, şiş xəstəliklərinə tutulan insanların sayı artmaqdadır. Bu səbəbdən Milli Onkologiya Mərkəzi kimi səhiyyə ocağının yaradılması artıq ölkəmizdə bu xəstəliyin erkən mərhəldə aşkar olunmasına imkan verir. Bugün Milli Onkologiya Mərkəzində yaradılan şərait heç də imkan vermir ki, bizim vətəndaşlarımız hansısa bir ölkəyə maliyyə və müalicə üçün müraciət etsin. Çünki bugün bizdə Milli Onkologiya Mərkəzində tibbi texnologiyanın ən son avadanlıqları vardır və avadanlıqlarda çalışan mütəxəssislərimiz də öz milli kadrlarımız olmaqla yüksək səviyyəli kadrlarla ibarətdir.
Mərkəzdə aparılan tibbi islahatlar və qabaqcıl texnologiyaların ölkəmizə gətirilməsi nəticəsində əvvəlki illərlə müqayisədə il ərzində həyata keçirilən əməliyyatların sayı qat-qat artıb. Belə ki, əgər əvvəllər Milli Onkologiya Mərkəzində həyata keçirilən əməliyyatların sayı təxminən 300-350 idisə, hazırda mərkəzdə bir il ərzində təxminən 4000-dən çox cərrahiyyə əməliyyatları icra olunur. İndi 999-a zəng edə və bircə SMS göndərərək kömək gözləyənlərə dəstək ola bilərik. Həyat Fondu. Yardım et, həyat ver. Çalış öz xalqının işinə yara. Geysin əməlinlə dünya zərxara. İlk növbədə insan üçün bir həyat tərzidir. İnsanın özünün formalaşanda bir necə ki, əxlaqı olmalıdır, savadı olmalıdır, bacarığı olmalıdır, biliyi olmalıdır. Əgər bunda bir içində bir ehtiyac varsa xeyriyyəçiliyə, bu da özü də bir vergidir, o da özü də bir həyat tərzidir insan üçün. Xeyriyyəçi iki cür ola bilər. Biri var, pulu var, imkanı var. Bundan bir kimsə rica edir ki, sən kiməsə kömək elə. Bu da yaxşıdır. Amma bu bir, bəlkə də çox adamlar bundan özünü reklam kimi də istifadə edir. Bir tutaq ki, bir çuval birinə un göndərəndə 5 yerdə onu deyirlər ki, filan kəsə un göndərdik, filan kəsə qənd göndərdik, yaxud xəstəyə biz dərman şəfa. O şəfa tapanda da həmişə biraz çətinlik çəkir insan, çünki özünü borçlu bilir. Amma bir xeyriyyəçilik də var ki, sən sağalırsan, heç bəlkə də o insanın adını bilmirsən. Amma Allah onun qoy əvəzini ona qaytarsın. İnsandan umma bir xeyriyyəçilik eləyəndə. Şübhəsiz ki, bunun üçün insanın bir maddi imkanı olmalıdır. Amma o maddiyyatdan da üstün bir mənəviyyatı olmalıdır. Deyirlər, əgər insan gün ərzində bircə xeyirxah söz eşidib, bir xeyirxah hərəkətə rast gəlib, bir xeyirxah iş görübsə, deməli, həmin günü əbəs yaşamayıb. Bugün onların günü idi. Damla aztəminatlı ailələrə qayğı ictimai birliyi yeni dərs ili öncəsi məktəblinin sevinci aksiyasını həyata keçirərək neçə-neçə məktəblini sevindirdi. Həyat verilişi olaraq bu sevincə biz də şahidlik etdik. Odur ki, gəlin süjetimizi izləyək və daha bir xeyirxahlıq nümunəsinin şahidi olaq. Ən yüksək elm müdriklik, ən yüksək müdriklik isə xeyirxahlıqdır. Bu müdrik kəlamı Roma imperatoru Mark Avrelli deyib. Həqiqətən cəmiyyətdə xeyirxahlıqdan üstün əməl ola bilməz. Harda insan var, deməli, orada xeyirxahlıq etmək imkanı da var. Xeyriyyə təşkilatı olaraq 10 ilə yaxındır fəaliyyət göstərən Damla aztəminatlı ailələrə qayğı ictimai birliyi yeni dərs ili öncəsi məktəblinin sevinci aksiyasını həyata keçirdi. 2010-cu ildən etibarən müxtəlif yardım layihələrinə imza atan qurum valideyn qayğısından məhrum olmuş uşaqların təhsilinə hər zaman böyük önəm verir. Bu məqsədlə xeyriyyə təşkilatı ali məktəb hazırlığı, siniflər üzrə fən məşğələləri təşkil edərək məktəblilərin daha uğurlu təhsil almaqlarına və bununla da daha parlaq və nümunəvi gələcəyinə yardımçı olmağa çalışır. Damla aztəminatlı ailələrə qayğı ictimai birliyinin təhsilə yardım fəaliyyəti nəticəsində artıq 7-ci ildir ki, yeni dərs il öncəsində ictimai birliyin qeydiyyatında məktəbli yaşında olan hər bir uşaq məktəbli çantası və gərəkli dərs ləvazimatı dəstəyi ilə təmin olunur. Bu il məktəblinin sevinci aksiyası Bakı və Azərbaycanın 11 bölgəsi üzrə 400 uşağın sevincinə vəsilə oldu. Ziyalıların və təhsil üzrə təcrübəli mütəxəssislərin də iştirak etdiyi tədbir həm də uşaqlarda təhsilə həvəs, mütaliə və elmə motivasiya məqsədi daşıyır. Bu tədbirin təşkilində əməyə keçən insanlara Damla İctimai Birliyinin rəhbəri Nigar xanım başda olmaqla bütün təşkilatlara öz minnətdarlığımı bildirmək istəyirəm. Vizyon ailəsi olaraq burada iştirak eləməkdən qürur hissi duyuruq. Uşaqların sevincinə şərik olmaq, bu abı havanı sözlə ifadə eləmək çox çətindir. Demək olar ki, 8 ildir Damla İctimai Birliyi ilə tədbirlərində iştirak edən birisi olaraq onu demək istəyirəm ki, bu tədbirlərin sıx-sıx keçirilməsi və bütün sahələri əhatə eləməsi və cəmiyyətdəki xeyirsevər insanların diqqətini
bizim bu gənclərimizə, bu istedadlı balalarımıza cəlb olunması və onlara dəstək olunması təqdirə layiq bir haldır. Dama-dama gül olar şüarı ilə yorulmadan çalışan Damla az təminatlı ailələrə qayğı ictimai birliyinin Bakıda və eyni zamanda bölgələrdə yaşayan uşaqlara qayğısı nəticəsində bu il 5 məzun tələbə adı qazandı, 2 nəfər isə arzu etdiyi liseyə qəbul oldu. Qeyd edək ki, 2012-ci ildən başlanan və davamlı olan birlikdə uğurlu nəsil yetişdirək təhsilə dəstək xeyriyyə layihəsinin vasitəsilə 41 nəfər ali məktəbə, 11 məktəbli daha yüksək təhsil səviyyəsində seçilən liseylərə qəbul olub. Damla az təminatlı ailələrə qayğı ictimai birliyi hər zaman gələcəyimiz olan uşaqların vətənimiz və dövlətimiz üçün layiqli şəxsiyyətlər olaraq yetişməsi üçün mövcud dövlət proqramlarını dəstəkləməklə yanaşı, xeyirsevən və könüllü gənclərin dəstəyi ilə vətəndaşlıq borcunu və təbii ki, insanlıq borcunu yerinə yetirir. Bu gözəl missiyada iştirak edən, əməyi keçən hər kəsə minnətdarıq. İndi 999-a zəng edə və bircə SMS göndərərək kömək gözləyənlərə dəstək ola bilərik. Həyat Fondu. Yardım et, həyat ver. Körpü su üstündə olmasa, düşün, kimə xeyri vardır belə körpünün? Bir vaxtlar buradaykən mən, uşaq evlərinə getdiyimdə, yaşlıların evlərinə getdiyimdə, yəni ora getdikcə insan imana gəlir. Mənəvi olaraq qidalanırsan. Çox maraqlı bir hissdir, onu yaşamaq lazımdır və bu hissi hamıya yaşamağını arzu edirəm. Kiməsə nəsə vermək də xeyirxahlıqdır, verməyib evdə oturub dua etmək də xeyirxahlıqdır. Yəni, bir çox şeyləri var da kimin əlinə nə gəlir? Əlbəttə ki, hamısına ilk başda Allah kömək olsun deyirəm. Çünki qurban olduğum Allah böyükdür. Allah inşallah qarşılığını versin bunun sizə və bu işi davam etdirməyinizi arzu edirəm sizə. Və kim deyirsə, mən çox şey eləmişəm, əslində eləm çox deyil. Onu Allah bilir kim nə qədər nə eləyibdir. Bir insanı sevindirmək, üzünü güldürmək, qəlbini sevindirmək qədər böyük bir iş ola bilməz məncə. Sizə bu çox gözəl bir yolda uğurlar arzulayıram. Güc arzulayıram, mərhəmətli insanlar arzulayıram və şəfa arzulayıram bütün sizə ehtiyacı olan insanlara. Bu dəfə onlar 24 yaşlı Murada kömək eləmək üçün bir araya yığışmışdılar. Valideynləri hələ də Süfhanın bu halına inana bilmir. Gizli formada inkişaf edən xəstəlik onları belə problemlə qarşılaşdırdı. Hər gün bir az ümitsizləşən, özünə qapanan Günelin səsinə kim səs verəcək? Göz yaşları içində kömək gözləyən daha bir ailə. Bu dəfə onlar 24 yaşlı Murada kömək eləmək üçün bir araya yığışmışdılar. Valideynləri hələ də Süfhanın bu halına inana bilmir. Gizli formada inkişaf edən xəstəlik onları belə problemlə qarşılaşdırdı. Hər gün bir az ümitsizləşən, özünə qapanan Günelin səsinə kim səs verəcək? Göz yaşları içində kömək gözləyən daha bir ailə. Bu dünya bir dağdır. Etdiklərimiz isə səs. Səs əks səda verər, yenə bizə qayıdar. Xeyirxahlıq da belədir. Dünyada etdiyin yaxşılıqlar bir gün sənin qarşına çıxır. Ələxsus xeyriyyə tədbirləri təşkil edib, eyni zamanda bir çoxlarına yardım etmək təqdirə layiqdir. Həyat verilişi hər zaman xeyriyyə tədbirlərini və insanlara yardım aksiyalarını işıqlandırır. Daha bir xeyriyyə tədbirindən olan sujetimizi izləyək. Liatris Holdingin tərkibində yeni News 24 az saytı fəaliyyətə başlayıb. Saytın açılış mərasimi fərqli olub, belə ki, bu münasibətlə yaradıcı heyət tərəfindən xeyriyyə konserti təşkil edilib. Trombosit purpura xəstəliyindən əziyyət çəkən 24 yaşlı Muradın əməliyyatı üçün lazım gələn vəsaitin toplanması məqsədi ilə sənət adamları və qonaqlar bir araya gəliblər. Səhniyə çıxan hər bir müğənni təkcə mahnı oxumaqla kifayətlənməyib, eyni zamanda Muradın əməliyyatı üçün maddi köməklik də edib.
Murad bala, Allah ona şifa versin inşallah və inanıram ki, Azərbaycanda səxavətli insanlar hər zaman olduğu kimi öz malından, mülkündən Murad qardaşımıza ehsan eləyəcək. Düşünürəm ki, belə tədbirlərin ehtiyacı olan insanlara faydasından daha çox, belə deyək ki, ümumiyyətlə cəmiyyətə böyük bir mesajı var. Çünki hər kəs, bilirsiniz, özündən əlavə, öz düşdüyü durumdan əlavə başqasının da vəziyyətini anlamağa çalışmalıdır və başa düşməlidir. Və bu günləri Türkan xanımın keçirdiyi tədbir bir daha buna sübutdur. Çünki hər kəsi bir yerə toplamaq və ehtiyacı olan insana yardım etmə hissi insanda oyanır. Və belə tədbirləri çox keçirmək lazımdır. Burada əsas məbləğin böyüklüyü və kiçikliyi deyil. Burada əsas insani hislərin ortaya qoyulmasıdır. Belə tədbirlər çox olsa daha yaxşı olar. Çünki bizim onlara bir manat da olsa, onlara dəstəyimiz bir dünyadır. Hər kəs, hər bir insan bir manatdan, yəni onlara kömək olsalar, o uşaqlara kömək olsa, məncə dünyada xəstə uşaq olmaz. Tədbirin təşkilatçıları olan jurnalistlər isə məmnunluqla bildiriblər ki, sənət adamları hər zaman onların təşkil etdiyi bu cür xeyriyyə tədbirlərində fəal iştirak edərək dəstək veriblər. Bu dəfə elə oldu ki, bizim saytın açılış mərasimi başladı və biz dostlarımızla qərara gəldik ki, saytın açılışını xeyriyyə tədbirinə həsr eləyə və Murada dəstək ola, çox sağ olsun həmkarlarımız yanımızda oldu. Ümumiyyətlə, bu bərabər bir işdir. Çünki hər birimiz bir ifaçı çağırdıq, reklam elədik, səhifələrdə paylaşdıq, cəmaat gördü, gəldi. Mən hamısına təşəkkür edirəm. Biz də bütün media dostlarımız, həmkarlarımız, özüm daxil, xeyriyyə məqsədli əslində biz tez-tez yığışırıq. Bundan sonra da media dostlarımız birləşib belə bu cür tədbirlər eləyəcək və ölkədə problemi olan, səhhətində problem olan, sağlamda problem olan insanları xilas etmək üçün bir şans yaradacağıq ki, insanlar köməklik göstərsinlər. İnsanlar inanmır bu xeyriyyə tədbirlərinə. Ona görə biz də imza atdıq ki, hər kəs görsün ki, həqiqətən kömək etmək lazımdır. Bu bir vəsilədir. Mən inanıram ki, davamlı olacaq. Biz yenə belə bir xeyriyyə tədbiri eləyəcəyik. İndi 999-a zəng edə və bircə SMS göndərərək kömək gözləyənlərə dəstək ola bilərik. Həyat Fondu. Yardım et, həyat ver. Alışverişin, dostluğun və şəfaətin mümkün olmayacağı gün gəlməmişdən əvvəl sizə verdiyimiz ruzidən paylayın. Bu cür xeyriyyə fondlarının vəzifəsi yalnız ondan ibarət deyil ki, xəstələrə bir qayda olaraq maddi yardım göstərilsin. Mən hesab edirəm ki, əsas vəzifə ilk növbədə çətin vəziyyətə düşən insanlara mənəvi dəstək göstərməkdir. Xüsusilə bəzi ağır xəstəliklərə düşər olmuş insanların sağlamlıqlarına qovuşmasında mənəvi dəstək olduqca önəmlidir. Bu mənada hesab edirəm ki, fond tərəfindən böyük işlər görülür. Çünki xəstənin yalnız özü deyil, yaxın ətrafı da çox əziyyət çəkir. Bu səbəbdən bu veriliş vasitəsilə yardıma ehtiyacı olanlara həm də ictimai dəstək göstərilməsi hər bir insanın həyatında önəmlidir. Bu fondun fəaliyyəti xalq tərəfindən böyük hörmətə layiqdir. Gələcəkdə sizin fondunuza insanlara fayda verməkdə davam etmələrini arzu edirəm. İstərdim ki, sizə müraciət edənlərin əksəriyyəti sağlamlıqlarına qovuşaraq, öz tərəfindən bu işdə zəhməti keçən hər kəsə ürəkdən öz minnətdarlıqlarını bildirsinlər. Kimlər ki, bu xeyirxah işlərdə iştirak edərək onlara yardım göstərib, rəhbərlikdən tutmuş həkimlərə və digər xeyirxah insanlara qədər. Çünki onlar çətin vəziyyətlərdə insanlara yardım əli uzadırlar. İmin продолжение люди могли бы выздороветь, действительно, в жизни могли бы сказать ответным словом, что спасибо. Həyat fondunda çıxış elədim, heç mümkün yox idi. Yəni ki, düzəlməyinə, amma çox şükür ki, Allaha düzəldi. Yəni, xəyallarımı belə gerçəkləşdirdi də. Çox sağ olsun. Çox ağır yerdim də, gezə bilmirdim, yollurdum, yüreğim sıxılırdı. Çox ağırlarım var idi. İndi şükür, yaxşı. Vətənə dönəndə inanmırdım ki, bu boyda kişi əməliyyat eləyərlər. Mən sağlaram, ailəmə, uşağıma qoğuşa bilərəm. Yəni, o qədər də inam yox idi. Şiş çox böyük idi. Mə
mən yenə də təşəkkür edirəm xeyirxah insanlara. Boğazımda kistə olduğu üçün gecələr boğur məni, yata bilmirəm. İmkan olmadığına görə mən həkimə gedə bilmirəm. Boğazım da getmədikcə ağrıdır. Müdriklərdən biri deyib, bu dünyada sağlamlığa tay olan dost yoxdur, xəstəliyə bərabər olan düşmən. Təəssüf ki, bəzən xəstəliklər həyatımızı iflic edir. Lakin ən çətin xəstəlikdən belə sağalmaq ümidi var. Həyat verilişinin çəkiliş komandası bu dəfə yolunu Qəbələ rayonu Zarağan kəndindən salıb. Daha bir ailə xeyirxah insanların yardımını gözləyir. Gəlin sürətimizə baxaq və onların bizə olan ümidlərini doğrultmağa çalışaq. Yaxşılıq etməklə əziyyət çəksən, əziyyət keçər, yaxşılıq qalar. Pislik edib ləzzət çəksən, ləzzət gedər, pislik qalar. Həyat verilişinə müraciət edən bu ailənin yaxşı insanların köməyinə ehtiyacı var. 2013-cü il təvəllüdlü Qəbələ rayonu Zarağan kənd sakini Sübhan Baxışov uşaq seribral iflici xəstəliyinin qurbanına çevrilib. Amansız xəstəlik Sübhan 6 ayında olarkən özünü biruzə verməyə başlayıb. Doğulandan 6 ay sonra gizli paraliş keçirib, yəni bilməmiş, həkimlər dediyi sözünü bir ildən sonra başa düşmüşük ki, bu uşaq doğulandan 6 ay sonra paraliş keçiribdir. Müalicəsi var, sağalacaq deyir, həkimlər deyir, davamlı müalicələr olunsa, əməliyyat olunsa, yerimə şansı var. Bizim də imkanımız yoxdur ki, onu davamlı müalicəsini aparaq. Sübhanın müalicələri maddi vəsait tələb edir. Lakin kirayədə yaşayan ailənin heç bir imkanı yoxdur. Onun müalicəsi üçün təxminən 7-8 min manata ehtiyac var. Anası Humay Baxışova oğlunun ayağa qalxması üçün xeyirxah insanlardan yardım gözləyir. Bizim də imkanımız yoxdur, özümüz də kirayə evdə yaşayırıq, çox çətindir. Müalicələr belə ofşa hesablayanda bir 7-8 min civarında çıxır vəsait. Onda bizim imkanımız yoxdur. İndi efir vasitəsilə imkanlı şəxslərdən, həyat fondunun vasitəsilə xalqımdan, millətimdən kömək istəyirəm ki, bu balaca Sübhanıma kömək olsun. Bu da ayağa qalxsın, öz yaşıtları kimi yerilsin. Sübhanın müalicəsi qısa müddətdə başlamasa, sonra gec ola bilər. Həkimlər bildirib ki, uşaq 6 yaşına kimi müalicə olunmalıdır. Sübhanın isə artıq 5 yaşı var. Odur ki, ona yardım etmək üçün tələsmək lazımdır. Hər ötən gün uşağın səhhəti daha da geriləyir. Gəlin Sübhana dəstək olaq. Gözü yaşlı ananın ümidlərini yarı yolda buraxmayaq. Onun hələ ki yerimə şansı var. Elə indi Sübhana kömək əlimizi uzadaq. Ekranda gördüyünüz nömrələr sizin ixtiyarınızdadır. Özündə də başa düşmək var, hər şey var. Ağlı yerindədir, hər şeyi kəsir. Mama, baba deyir, deyilişində. Belə. Mənim müalicəsi var, həkimlər də deyir, müalicə olunsa bu uşaq yerimək şansı var. Amma 6 yaşa kimi müalicə başlanmalıdır ki, bu uşaqı sonra gecikə bilərik də. Xahiş edirəm, rica edirəm, bu balama dəstək durun, kömək edin bizə. İndi 999-a zəng edə və bircə SMS göndərərək kömək gözləyənlərə dəstək ola bilərik. Həyat Fondu. Yardım et, həyat ver. Hər ürəyi sevindir, xürrəm yaşa dünyada. Tanrı qoymaz ki, dəysin oxun daşa dünyada. Bilirsiniz, mənim fikrimcə, İnsanlar elə bir iki düşərgəyə bölünüb. Biriləri özlərini düşünüb qoruyanlar, o biriləri isə ətrafını dəyişdirmək istəyənlər, yəni ətraflarını daha gözəl edib uzanan əllərini uzatmaq istəyənlərdilər. Və mən düşünürəm ki, məhz ikinci kateqoriya aid olan şəxsiyyətlər, onlar bu həyatın
mənasını və dəyərini dərk etmək istəyənlərdirlər. Əlbəttə ki, yəni bugün xeyirxahlıqla məşğul olan insanlar və cəmiyyətlər mənim fikrimcə müqəddəs bir işlə məşğuldular. Mən Həyat Fonduna böyük uğurlar və uzun ömür arzulayıram. Hacı Nurana da əlbəttə ki, gözəl bir insan və mən dediyim o tək-tək qızıl insanlardan biridir Hacı Nuran. Allah onun köməyi olsun, Allah səbir versin və can sağlığı versin. Çünki cəmiyyətin ona və Həyat Fonduna çox böyük bir ehtiyacı var. Hər gün bir az ümidsizləşən, özünə qapanan Günelin səsinə kim səs verəcək? Göz yaşları içində kömək gözləyən daha bir ailə. Hər gün bir az ümidsizləşən, özünə qapanan Günelin səsinə kim səs verəcək? Göz yaşları içində kömək gözləyən daha bir ailə. Quba rayonunun Qəşrəş kəndində yaşayan Günel Salahova ağır vəziyyətdədir. Qaraciyər sirrozu 7 ildən çoxdur ki, ona əzab verir. Təcili əməliyyata ehtiyacı olsa da, maddi imkansızlıq onun qarşısını kəsib. Gözünün ağı qarası, yeganə övladını böyütmək arzusunda olan Günel isə yaşamaq istəyir. Bunun üçün bizlərin köməyi gərəkdir. Quba rayonu Qəçrəş kənd sakini 1990-cı il təvəllüdlü Günel Salahova 2011-ci ildən qaraciyər sirrozu xəstəliyindən əziyyət çəkir. Son 7 il ərzində ölkə daxilində müalicə alsa da, səhhətində sağalma müşahidə edilmir. Həkimlər qaraciyər nəql olunduğu təqdirdə Günel Salahovanın sağalacağını bildiriblər. Bunun üçün isə 50 min manat vəsait tələb olunur. Lakin ailənin buna maddi imkanı çatmır. 2011-ci ildə gəlmiyim, qaraciyərinə siroz xəstəliyinə əziyyət çəkir. Hər yeri parmışıq, müalicə eləmişıq, quba, hər yeri gezdirmişıq, daha bir intifası olmayıb. İndi həkimlər deyir ki, siroz növ qaraciyər qoymalıdır. Bir həftəyə vaxtdır, tez dəyişilməlidir. İmdad istəyirəm ki, xarş edirəm ki, gəlinimə köməkli biləsiniz də. Yoldaşım da qəvədə imkanım yoxdur da, amma hər malımı qarımı, hər şeyini satmışam, qoymuşam üstə. Çəkiliş zamanı ailənin başçısı İsaq bəy xərçəng xəstəliyindən əziyyət çəkirdi. Çəkilişdən bir müddət sonra Günel ilə bağlı süjeti efirə hazırladığımız vaxt ailə başçısının dünyasını dəyişdiyi xəbərini aldıq. Ailə daha bir acı yaşamaq istəmir. Qaynanası dönə-dönə xahiş edir ki, gəlinimə kömək edin. Çox təəssüflənir ki, qanları uyğun gəlmir. Əks təqdirdə o gəlininin donoru olardı. Axı, ana ürəyi gəlininin, oğlunun, eləcə də nəvəsinin necə əzab çəkdiyinə dözə bilmir. Xəstəlik ucbatından tez-tez huşunu itirən Günel özünə gələn kimi gözü oğlunu axtarır. Anasının bu halından qorxan balaca isə həmişə evin bir küncünə qısılır. Uşağıdır ki, mənlə ana tələbləyir. Heç olmazsa gəlinimə kömək olsa, uşağın məktəbi yolu salsa, uşağına dayaq olsa, uşağına dəstək olsa, artıq dərdə xarşlayıram, tez köməkli olsa gəlinimə, ayağa qalxsa. O 7 ildir çəkdiyi istirablardan qurtaracağı günü gözləyir. Gənc ananın xilası üçün birlikdə hərəkətə keçməliyik. Çünki heç bir köməyi olmayan Günelin tək ümidi bizlərik. İndi 999-a zəng edə və bircə SMS göndərərək kömək gözləyənlərə dəstək ola bilərik. Həyat Fondu. Yardım et, həyat ver. Sevdiyiniz şeylərdən haqq yolunda sərf etməyincə savaba çatmarsınız. Şübhəsiz ki, Allah onun yolunda xərclədiyiniz hər bir şeyi biləndir. Xeyirxahlıq ümumiyyətlə çox yaxşı bir şeydir. Əslində, insanlar
mən düşünürəm, ümumiyyətlə bu müsahibəyə hazırlaşanda daha çox dərinə getmişdim bu mövzunun və düşünürəm ki, insanın hansı həyatda, hansı yeri tutmasından asılı olmayaraq, nə qədər pulu qazanmağından asılı olmayaraq xeyirxah olmalıdır. Çünki bu sözün məntiqi ümumiyyətlə ətrafında olan insanlara qarşı yaxşılıq etmək bacarığı deməkdir. Düşünürəm ki, yaxşılıq hətta sadəcə təbəssümdən də irəli gələ bilər. Sadəcə hansısa bir insana, əgər sən insanın üzünə gülümsəyirsənsə, hər halda küçədə keçəndə ümumiyyətlə kimisə görəndə gülümsəyirsənsə, bu artıq bir xeyir işdir. Bu artıq yaxşılıqdır. Sağlam böyümək, həm yaşıdlarla həmrəy olmaq, birgə sevinib gülmək hər bir uşağın arzusudur. Lakin heç bir çətinliyi olmadan sərbəst yaşamaq bəzən hər kəsə nəsib olmur. Bu həyatda kimlərsə yalnız sabaha olan bir ümidlə yaşayır. Bəzən bir xoş söz, bir mərhəmətli addım belə ətrafımızdakıların ürəyinə sevinç bəxş etmək, gözlərindəki həyat işığını nurlandırmağa kifayətdir. Gedək bizimlə oynayaq. Yardımınızı əsirgəməyin. Həyat fondu. Yardım et. Həyat ver. Yardım etmək, sevgimizi paylaşmaq bizə tək həyatı, insanları sevməyi öyrətmir. Həm də vicdanımıza arxayınlıq, qəlbimizə rahatlıq gətirir. Bəzən insanlar bizə ən çətin vəziyyətdə, xəstəliklərinin daha da ağırlaşdığı zaman müraciət edirlər. Belə anlarda yardım etmək bəzən asan olmur. Lakin güc birlikdədir. Hər birimiz cəmi bir zənglə başqalarının həyatını dəyişə bilərik. Gəlin növbəti süjetimizi izləyək və bizə müraciət edən daha bir soydaşımızı çətin durumdan xilas edək. Qaradağ rayonu sahil qəsəbəsində yataqxanada məskunlaşan ailə çətin vəziyyətdədir. Ailənin ən kiçik üzvü 2012-ci il təvəllüdlü Nicat Zeynallı kəskin leykoz xəstəliyindən əziyyət çəkir. Onun təcili əməliyyat olunmasına ehtiyac var. Lakin bunun üçün böyük məbləğdə pul tələb olunur. Nicatın əməliyyatı yalnız xaricdə mümkündür. Üstəlik ailəsindən donor olmaması da əməliyyat xərcini daha da artırıb. Zəng elədi ki, mənə bəs uşağın vəziyyəti yaxşıdır, mama, gəl bizə. İşdən necə inanırsan, o saatımı başa vurdum, vurmadım, bilmirəm, gəldim. Gəldim, gördüm ki, uşaq heç halı yoxdur. Vobşum, uşağı götürdüm, apardım burada qəsəbə xəstəxanasına. Orada uşağa baxdılar, yoxladılar, malcə yazdılar uşağa, gətirdik. 2 ay uşağa qurda əleyhinə qarşı, güya uşağın qurdu var, ona qarşı malcə elətdirdik. 2 ayın ərzində gördüm, yox, bu uşaq heç əmələ gəlmir. Yenə götürdüm, apardım xəstəxanaya, qanından analiz götürdülər. Analiz götürəndən sonra məlum oldu ki, bunun leykoz xəstəliyi var. Leykoz da ki, özünüz bilirsiniz, qan xərçəngidir. Nicatın nənəsi Radə Şərifova deyir ki, böyük oğlunu itirdikdən sonra nəvəsi Nicatın bu cür ağır xəstəliyə tutulması ailəyə 2 qat zərbədir. Gəlin nəvəsini itirmək qorxusu ilə yaşayan bu ananı gözü yaşlı qoymayaq. Nicata yardım əlimizi uzadaq. Onun əməliyyatı üçün 100 min ABŞ dolları tələb olunur. Yataqxanada məskunlaşan ailə üçün isə bu məbləğ təbii ki, əl çatmazdır. Sizdən indi artıq dərəcədə xahiş edirəm. Azərbaycan xalqımdan xahiş edirəm. Mənim balama kömək olun. Mən istəmirəm ki, mənim balam da mənim kimi göz yaşlı qalsın. Bir balası var, onu itirməsin. Bir ana kimi sizə yalvarıram. Mən işimi də itirdim.
onun o balasına baxmağa görə, xəstəxanaya gedib gəlməyinə görə məcburiyyət qarşısında qaldım, mən işimi itirdim. Sizdən xahiş edirəm, dönə-dönə, sizə yalvarıram. Mənim balama kömək olun. İndi 999-a zəng edə və bircə SMS göndərərək kömək gözləyənlərə dəstək ola bilərik. Həyat Fondu. Yardım et, həyat ver. Hər ürəyi sevindir, xürrəm yaşa dünyada. Tanrı qoymaz ki, dəysin oxun daşa dünyada. Xeyirxahlıq hər bir insanın, əgər ürək varsa, xeyirxahlıq mütləq ürəyin bax damarında olmalıdır. Mütləq varlığı ilə xeyirxahlıq olmalıdır. İnsan olan varlıq elə olmalıdır. İnsani keyfiyyətlərdən ən başlıcasıdır. Yəni, əgər yolda gedirsən, biri yıxılıbsa, o necə yanından keçə bilərsən, mütləq əlini verib qaldırmalısın. Bu da xeyirxahlıqdır. Əgər kiməsə sənin varlığın vacib lazımsa, bu da xeyirxahlıqdır. Kiməsə əgər imkanın varsa, kimsə xəstədirsə, hərənin, yəni ki, o qədər xəstə insanlar var, bütün insanlar bir manatdan da yığsa ona nə qədər dəstəkdir ona. Yəni, o mənada ən vacib şərtlərdən biridir. Bu həyat fondu çox insanlara dəstək olub, uğurlar arzulayıram. Həmişə var olsun, belə verilişlər yəni çox olsun. Mən ATV kanalında görürəm, çox doğru düzgün sənətdən, insanlara keyfiyyətdən, insanlara yardımdan çox gözəl verilişlər var. Onun üçün təbrik illəm, uğurlar arzulayıram. İnsan yaşadığı hər saniyənin hesabatını verir. Savab aparmaq üçün. Kömək istəyirəm. Sadəcə həyat adlı səhnədə bir az çox qalmaq üçün. Yardım etmək istəyirəm. Hər saniyə bir ümid, bir sınaqdır. Yaşamaq istəyirəm. Hər saniyə bir nəfəs gedir və gəlir. O nəfəslərin davamını hiss etmək sizin bir zənginizdən asılıdır. Hər zəng bir nəfəsdir. Həyat varsa, yaşatmağa dəyər.